أعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله Ən birinci təqvalı olmağıza çağırıram. Çünki bu Allah Taala'nın həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir tövsiyəsidir. Buyurur ki, kəlamında biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və bu gün Peyğəmbər sallallahu əleyhi və səlləmin əzəmətli bir hədisinə toxunacağıq. Elə də böyük olmasa da əzəmətli böyük mənaları özündə əks etdirir. Böyük faydanı özündə cəm edib Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisləri hamısı əzəmətlidir. Tövsiyələri hamısı əzəmətlidir. Və kifayətdir ki, dünya və axirət xeyrini özündə cəm edir. Və kifayətdir ki, bəşəriyyətin ən xeyirli insanının sözüdür. Sadiqil, məsduq olan sallallahu əleyhi və səlləmin kəlamıdır. Hansı ki, Abdullah İbn Abbas radiyallahu anhu rəvayət edir. Necə ki, İmam Həkim öz müstədrəkində və İmam Beyhəqqi, Şüəb-ül İməndə və başqaları bu həzəmətli hədisi nəql edir. Həmin hədisdə Abdullah İbn Abbas radiyallahu anhuma deyir ki, qalə Rasulullah sallallahu aleyhi və səlləm li raculin ya'iduhu. Peyğəmbər sallallahu aleyhi və səlləm möizə etdiyi, yəni xatırlatdığı bir kişiyə belə dedi. İqtənim xəmsən qabləl xəms. Beş şey gəlməmişdən öncə beş şeydən istifadə et. Və buyurur ki, şəbəbikə qablə həramik. Qocalığın gəlməmişdən qabaq cavanlığından. Və sıhhətikə qablə maradik. Və qablə saqamik. Xəstəlik gəlməmişdən sağlamlığından. Və qinəkə qablə fəqrik. Kasıblamamışdan və ya kasıblıq gəlməmişdən qabaq varlığından istifadə et. Və sonra buyurur ki, və fərağəkə qablə şüğrik. Səni məşğul edəcək bir şey gəlməmişdən öncə boş vaxtından istifadə et. Və sonra buyurur ki, vahəyətəkə qablə mutik. Və ölüm gəlməmişdən qabaq həyatından istifadə et. Və dedi ki, İməm Həkim rəvayət edib və deyib ki, Buxarə Müslümin səhinin şərtinə görədir, lakin rəvayət etməyiblər. Və İməm Zəhəbi buyurub ki, Buxarə və Müslümin şərtinə görədir. Və xülasə, bu əzəmətli hədis Peyğəmbər sallallahu aleyhi və səlləmlə sabit olmuş əzəmətli tövsiyələri özündə cəm edir. Və fikir versən, Abdullah ibn Məsud, Abdullah ibn Abbas radiyallahu anhu bəyan edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisi öyüd nəsiyyət olaraq danışıb bir kişiyə və ya danışdığı kişiyə öyüd nəsiyyət edir, möizə edir. Liraculin ya'ilu. Möizə etdiyi bir kişiyə deyir bu sözləri. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin möizələri təsirli idi. Əzəmətli idi, faydalı idi. Ona görə səhabələr eşidəndə onu təsirlənirdilər. Bəlağətli idi möizələri. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm onlar üçün günlər ayırırdı ki, həmin günlərdə gəlib onlara möizə edirdi, onlara xatırladırdı. Necə ki, İrbəd ibn Səriyə radiyallahu anhu buyurur və ya rəvayət etdiyi hədis buna şahiddir. Deyir ki, وَعَدَنَا رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهِ عَلَيْهِ وَسَلَّمْ ذَاتَ يَوْمٍ Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün bizə möizə dedi. Yəni xatırlama etdi. Və ya bəzi rəvayətlərdə gəlir, مُعِذَةً بَلِغَ Bəlağətli bir möizə etdi. ظَرَفَتْ مِنْهَا الْعُيُونَ وَوَجِلَتْ مِنْهَا الْقُلُوبُ Gözlər ondan yaşardı və qəlblər yumuşaldı. Təsirli idi. Səhabələr təsirlənirdilər Peyğəmbər sallallahu aleyhi ve sellemin sözünü eşidəndə, kəlamını eşidəndə, xatırlamasını eşidəndə, ona görə artıq
yenə istəyirdilər ki, nəsə tövsiyə etsin olaraq. Ona görə nə deyir Əl-Bəd ibn-i Səriyə? Qulna, ya Rasulallah, kəənnəkə mu'ilatı mu'addin. Dedi ki, ya Rasulallah, sanki vidalaşan kəsin mu'izəsidir. Elə isə bizə tövsiyə et. Və Peyğəmbər s.ə.v. şək yoxdur, ən əzəmətli şeyləri tövsiyə edirdi. Və ilk tövsiyə etdiyi nə idi? Usikum bitəqvallah. Sizə Allahdan qorxmağa tövsiyə edirəm. Və bu əzəmətli hədis sanki Abdullah ibn Abbas radiyallahu anhu nəql edir Peyğəmbər s.ə.v.in əzəmətli mucizəsini, xatırlamasını. Peyğəmbər s.ə.v. ən mühim olan 5 şeyi tövsiyə edir. Və nə deyirdir ki, ixtənim, istifadə et. İxtənim, yəni fürsətdir, istifadə et. İxtənim xəmsən qabləl xəms. 5 şey hasil olmamışdan qabaq, 5 şeydən istifadə et. Yəni bu 5 fürsət istifadə edilməsi üçündür. Ağıl sahibləri üçün. 5 şey gəlməmişdən öncə, yəni 5 məhrum edən gəlməmişdən öncə, 5 bəla gəlməmişdən öncə 5 fürsətdən istifadə et ki, həm dünyan üçün, həm ahirətin üçün fayda olsun. Və ilk nədən istifadə etməyə tövsiyə edirdi ki, şəbəbəkə qablə haram. Cavanlığından qocalıq gəlməmişdən öncə. Və fikir versən, Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədistə zikr etdiyi 5 şeydən bəzisi getdiyində qayıtmır. Getdisə bir daha qayıdan deyil. Cavanlıq getdisə qayıdan deyil. Ölüm gəldisə həyat qayıtmır. Və bəzisi də qayıdandır. Ola bilsin qayıdar, ola bilsin qayıtmaz. Sağlamlıq ola bilsin qayıtsın. Ola bilsin yox. Varlıq ola bilsin qayıtsın, ola bilsin yox. Boş vaxt ola bilsin qayıtsın, ola bilsin yox. Lakin ilk Peyğəmbər s.ə.v-in tövsiyə etdiyi nədir? Cavanlıq və ya cavanlara da tövsiyəsi. Şəbəbəkə qablə haramik. Qocalıq gəlməmişdən qabaq cavanlığından istifadə et. Çünki cavanlıq elə bir mərhəlidir ki, zəifliyin arasındadır. Uşaqlığın, bir də qocalığın. Və cavanlıq elə bir mərhələdir ki, həmin mərhələdə insan bacardığı qədər istifadə etməlidir həyatı üçün. Önəmli olduğu üçün Peyğəmbər s.ə.v. məhz onu birinci zikr edib. Çünki həyat zikr olunanda onun içində cavanlıq da var. Lakin Peyğəmbər s.ə.v. onu ayırıb. Cavanlığı ayrıca zikr edib. Qocalığın gəlməmişdən, cavanlığından istifadə et. Yəni Allahın itayətində istifadə et. Nə qədər cavansan, bacarırsan itayət etməyə, ibadət etməyə, Allahın əmr və qadağalarını yerinə yetirməyə istifadə et, faydalan. Fürsətdir ki, ondan məhrum olandan sonra peşmansılığın faydası yoxdur. Qayıtmayacaq. Ona görə cavanlıq mühümdir. Peyğəmbər s.ə.v. bu səbəbdən onu ilk zikr edib və kifayətdir ki, ayırıb onu ayrıca bu hədisdə, həm başqa bir hədisdə, Abdullah bin Məhsud radiyallahu anhunun hədisində nə deyir? Deyir ki, La təzulu qadəmə əbdin min indi rabbihi həttə yüsələn ərabə. Qulun ayaqları Rəbbinin önündən, necə ki, bəzi rivayətlərdə gəlib, Rəbbinin önündən ayrılmaz ta ki, 4 şey soruşulana qədər. 4 şey soruşulmayınca qul Rəbbinin önündən tərpənməyəcək qiyamət günü. Və nə deyir? Deyir ki, ən şəbəbihi fimə əblə. Cavanlığı onu nədə keçirib? Və sonra nə deyir? O ən həyatihi fimə əfnə. Və sonra həyatından soruşulacaq. Nədə tükədib həyatını? Baxmayaraq, cavanlıq həyatdandır. Lakin iki sual soruşulacaq onunla. Cavanlıq haqda xüsusən soruşulacaq. Və sonra deyir ki, ən məlihi minəyin əktəsəbəhu və fimə ənfaqı. Malından hardan qazanın və nəyə xərcləyib. Və sonra buyurur ki, ən elmihi bi mədə əmilə bihi. Elmindən onunla nə edib? Ona görə cavanlıq mühümdir. Nə qədər yaşlı insan var ki, bax olara, görərsən ki, peşmandırlar cavanlıqlarını hədər etdikləri üçün. Qaytarmaq istəyir, qaytara bilmir. Qayıtmır. Cavanlıq hansı ki, dedi, iki zəifliyin arasındadır. Kifayətdir ki, ibadətdə keçən cavanlıq üçün ayrıca fəzilət zikr edib Peyğəmbər sallallahu aleyhi və səlləm. Səbətun yudulluhumullah fi zilli. Yevmə lə zillə illə zillü. 7 sinif insan var ki,
Allah Teala onları qiyamət günü kölgənin olmadığı bir yerdə onları öz kölgəsində kölgələndirəcək. Və ya bəzi rəvayətlərə görə ərşin kölgəsində kölgələndirəcək. Nədir birincisi? Şəbun nəşə fi ibadətillə və fi taatillə. Ömrünü Allahın ibadətində və ya itayətində keçirən cavan. Ona görə cavanlıq mühümdür və Peyğəmbər s.ə.v. ilk onu tövsiyə edir. İlk tövsiyə etdiyi cavanlıqdır. Hansı ki, qənimətdir. Ona görə sələflərin həyatını oxuyan görə ki, əksər sələflər cavanlığa önəm verib, cavanlığı tövsiyə edib. Ona görə İmam Əhməd, rahimahullah, cavanlıq haqda soruşanda deyirdi ki, cavanlığa misal nəyi çəkə bilərəm? Sanki köynəyimin qolunda nəsə var idi, sonra düşdü, getdi. Və Abdullah ibn Abbas deyirdi ki, Allah Teala bəndəyə elmi cavanlıqda verir və sonra deyir ki, xeyrin hamısı cavanlıqdadır. O demək deyil, qozalıqda xeyir yoxdur. Və sonra nə edirdi? Oxuyurdu Allah Teala'nın bəzi ayələrini. Bəzi ayələri zikr edirdi Allahın kəlamından. İbrahim Peyğəmbər haqda. Nə deyirdi? İbrahim Peyğəmbər xatırlarında deyirdi müşriklər hansı ki, hütlərinin sınıq olduğunu görəndə deyirdi ki, xatırlayırdılar, o bir cavan var idi. Ona İbrahim deyilir. Və sonra Kəhf surəsinin əshabını xatırlayır Abdullah ibn Abbas. Deyir ki, innəhum fityətun əmənu bi rabbihim və zidnəhum udə. Onlar cavanlar toplusu idi. Allaha iman etmişdilər. Allah Teala onların hidayətini artırdı. Və Peyğəmbər s.ə.v. bunu tövsiyə edir. Cavanlığı, fürsət, cavanlıq fürsətini ondan istifadə etməyi. Çünki ondan sonra gələn qocalıq bəzi maniyələr gətirəcək. Hansı ki, cavan onu edə bilir, qoca onu edə bilmir. Və sonra Peyğəmbər s.ə.v. nə deyir? Deyir, sıhhətikə qablə səqamik. Xəstəlik gəlməmişdən qabaq sağlamlığından istifadə et. Və sağlamlıq da mühümdür. Ona görə onu itirmək və ya onu itirən bilir. Nədir bu neymət? Necə əzəmətli neymətdir? Çünki insan sağlam olanda elə bildiyini xəstə olanda edə bilmir. Xəstəlik maniyədir, bəladır, müsibətdir. Ona görə bax nə qədər qocalar var, yaşlılar var. Arzu edirlər ki, alnını yerə qoya bilsin. Amma bacarmırlar. Çünki hal həmin hal deyil. Cavanlıq həmin cavanlıq, sağlamlıq həmin sağlamlıq deyil. Bir vaxt hərəkət edən əl, ayaq indi hərəkət etmir. Tərpədə bilmirsən. Ona görə insan əzaları yaşadığı müddət boyunca eyni səviyyədə qalmır. Bir vaxt görən göz görsən bir müddət sonra şüşəyə ehtiyac duyur. Şüşədən sonra baxır göz. Eynək taxır. Ona görə sağlamlıq, yaşlılar üçün bu zərəri yoxdur əgər cavanlığını itayətdə keçiribsə. Çünki Peyğəmbər s.ə.v. buyurub ki, əgər qul xəstələnərsə və ya səfər edərsə, ona elədiyi və eləyə bilmədiyi əməllərin savabı sağlam və yaşadığı yerdə olduğu kimi yazılar. Amma yaşlı sağlamlıq, çabı cavanlığında, sağlamlığında əməl etməyibsə necə? Onda peşmançılıq. Və kifayətdir ki, insan zəiflikdən yaradılıb. Necə ki, Allah Teala buyurub, Allahu ləzi xaləqakum min daf, Allah sizi zəiflikdən yaradıb. Zəif bir nütfədən. Thumma cəalə min bə'di dafin quvva. Sonra sizə o zəiflikdən sonra nə verib? Qüvvət verib, cavanlıq verib. Thumma cəalə min bə'di quvvətin dafə. Sonra o güc, hansı ki qüvvətli ərəfə, mərhələ keçir gedir, nə gəlir? Dafə və şeybə. Zəiflik və qocalıq. Ona görə nə qədər canda qüvvət varsa, nə qədər sağlamlıq varsa, fürsətdir. Ona görə Peyğəmbər s.ə.v. tövsiyə edir. Bu ömrün fürsətləridir, Peyğəmbər s.ə.v. tövsiyə edir. Ki, ondan istifadə edəsən, məhrum olmamışdan qabaq, sağlamlığından, xəstəlik gəlməmişdən qabaq. Və sonra nə deyir? Deyir ki, varlığından, kasıblıq gəlməmişdən qabaq. Ona görə kimə Allah Teala mal veribsə, İstifadə etməlidir ondan. Ən birinci nə fərz edib Allah Teala ona, onu, o məsələlərdə. Zəkatı varsa zəkatında, sədəqəsində, ailəsinə, övladlarına malından sərf etməsinlər. Çünki sonradan gələn kasıblıq onu məhrum edəcək.
bu əzəmətli əməllərdən, bu əzəmətli fürsətdən yola bilsin ki, dediyi gələndən sonra qayıtmasın, kasıblıq gəldisə varlılıq qayıtmasın. Müvəffəq olmayasan bir də varlığa qayıtmağa və ən pisi də əgər Allah Taala səni varlı edibsə, xüsusən də cavan edibsə, qüvvətli edibsə, onu Allahın asiliyində tələf etmə. Bu varlığı hədər etmə asilikdə, Allaha asi olmaqda. Çünki mal elə bir şeydir ki, az insan salamat qalır onun fitnəsindən. Və Peyğəmbər s.ə.v. əbəs yerə ümməti üçün mal fitnəsindən qorxmuyub. Və həmsinin qadın fitnəsindən qorxmuyub. Mal elə bir fitnədir ki, insanı asiliyə sürüklüyür. Ona görə Allah Taala baxsaq nə deyir? Kəllə innəl insən ələ yatqa. Əksinə, insan həddi aşandır. Ər-rahı istəğnə. Varlı olduğuna güvəndiyi üçün. Varlı olduğuna elə bilir ki, heç nəyə ehtiyacı yoxdur. Və həddi aşır, tuğyan edir. Ona görə bu mal səni asiliyə sürükləməsin. Əksinə, itayətdə bağlasın, itayətə rəğbətlərsin. Ona görə budur əzəmətli möcüzə, əzəmətli xatırlama, hansı ki, Peyğəmbər s.ə.v. xatırladır o kişiyə. Öyrədir ki, həyatın fürsətləri ondan istifadə etdinsə etdin, yoxsa məhrumsan. Və sonra nə deyir? Deyir ki, və fəraq əxə qablə şüğül. Boş vaxtından məşğul olmamışdan qabaq. Yəni, boş vaxtından istifadə et bu fürsətdən. İtayət üçün, ibadət üçün. Ola bilər ki, məşğul olasan və sonra qayıda bilməyəsən həmin itayətə, həmin ibadətə. Nəsə gələr, məşğul edərsənə, boş vaxt ayıra bilməzsən və ya tapa bilməzsən. Və bəzi alimlər buyurub ki, boş vaxtından məsəni məşğul etməmişdən, məşğul edən, yəni ölüm gəlməmişdən qabaq. Yəni, ölüm gəlib səni ahirət məsələləri ilə məşğul etməmişdən qabaq qəbirdə, sorğusu Allah, qəbir əzabı ilə, qiyamətin əhvalı ilə, yerinin hara olacağını düşünməklə məşğul etməmişdən qabaq, boş vaxtından, bu fürsətdən, yəni bu ömürdən istifadə et. Və kifayətdir ki, Peyğəmbər s.ə.v. buyurub ki, iki neymət var ki, əksər insanlar qafildir ondan. Nəmətəni, məqbunun fiyhə təfirun minənləs. İki neymət var, hansı ki, əksər insanlar qafildirlər ondan, aldanıblar ondan. Nədir? Əs-sıhhətə vəl-fəraq. Sağlamlıq, bir də boş vaxt. Və sonra nədir? Deyir ki, mən həyətikə qablə mövdik. Həyatından istifadə et, ölüm gəlməmişdən qabaq. Və şək yoxdur ki, hamı öləcək. Bu vəddir Allah dalanın. Hər bir nəfs ölümü dadacaq. Və əcəli var hər bir insanın. Nə gecikdirilir, nə tezləşdirilir. Lakin bu həyatı necə keçirəcəksən, odur fürsət. Bu həyat əgər verilibsə sənə fürsətdir. Ona görə sələflər deyərdilər ki, bu dünyada yaşayan insan üçün bu həyat fürsətdir. Keçən hər gün onun üçün qənimətdir ki, ahirətə hazırlıq etsin. Ona görə sələflər həyatlarını ahirət həyatı üçün hazırlayıblar. Ömürlərini itayətdə keçir. O dərəcədə ki, hətta bəziləri deyərdilər ki, filan kəsə deyilsə ki, sabah ölüm mələyi qapındadır, əməl etmək üçün heç nə tapmaz. Çünki hər bir şeyi hazırlayıb. Həyat fürsətdir. Ona görə Peyğəmbər s.ə.v. bütün bu zikr olunanlar həyatdandır. Bu beş şey. Lakin ayrı-ayrılığı zikr olunub önəmli olduğuna görə. Ona görə ölüm gələndən sonra artıq peşmançılığın faydası yoxdur. Ona görə baxsaq görərik ki, ölüm gələnə qədər fürsət verib Allah Taala. Tövbələri qəbul edir. Nə qədər ki, bu boğazdan çıxmıyıb. Və nə qədər ki, qiyamət qopmuyub. Nə qədər günəş batdığı yerdən çıxmıyıb. Nə qədər dəccal çıxmıyıb. Allah Taala gecə əlini açır ki, gündüz tövbə edənin tövbəsini qəbul etsin. Gündüz əlini açır ki, gecə tövbə edənin tövbəsini qəbul etsin. Fürsətdir həyat. Nə qədər ki, nəfəs var. Nə qədər ki, sağsan. Və kifayətdir ki, Peyğəmbər s.ə.v. bu həyat haqda Abdullah ibn Ömərə tövsiyə edəndə nə deyir ona? Kun fid dunya kənnəkə qarib. Dünyada elə ol ki, sən ki, sən qəribsən bu dünyada. Yəni, əbədi həyat bu dünya deyil.
Və abiri səbil və ya yol keçənsən, səfərdə olan kim ol? Bu dünyada əbədi olan həyat üçün bu dünyadan, bu fürsətdən istifadə et ki, əbədi olan həyat üçün hazırlıqlı gedəsən. Ona görə kafirlər haqqda olan ayələrə bax, peşmansızlıqları, peşman olmaqları, dedikləri sözlərə bax, nə deyirlər? Yə leytəni qaddəmtu li həyat. Yəvmə yəddu zalim ələ yedək. Zalim o gün, yəni kafir o gün əllərini titrəyəcək, peşman olacaq. Nə deyəcək? Ya, kaş ki, həyatım üçün hazırlaşardım. Dünya həyatını həyat adlandırmır. Axirət həyatı, hansı ki, bu həyat fürsətdir o həyata. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ona görə tövsiyə edir Abdullah ibn Ömərə nə deyir? Deyir ki, bu dünyada qərib kimi ol və ya yol keçən kimi, müsafir kimi. Və ona görə Abdullah ibn Ömər deyirdi ki, bu hədisi danışandan sonra فَإِذَا أَمْسَيْتَ فَلَا تَنْتَظِرِ الصَّبَحَ Əgər gecələsən, sabahı gözləmə. وَإِذَا أَصْبَحْتَ فَلَا تَنْتَظِرِ الْمَسَى Və əgər sabahlasan, gecəni gözləmə. Və sonra nə deyirdi? خُذْ مِنْ صِحَتِكَ لِمَرَضِكَ Sağlamlığından xəstəliyin üçün pay götür. وَمِنْ حَيَاتِكَ لِمَوْتِكَ Və həyatından da ölümün üçün pay götür. Ona görə Əli ibn Əbi Talib dünya həyatını xatırlayanda deyərdi ki, əqbələti dünya mudbira. Dünya artıq çevrilib gedir. Və ərtəhələti əxirəti muqbilə. Və axirət də üz tutub gəlir. Və sonra deyir ki, və li kullin bənun. Hər birinin övladları var. Kunu əbnəu ləxirə. Siz axirət övladları olun. Və lə təkunu əbnəu dünya. Dünya övladları olmayın. Əl-yəvmə əməlun və lə hisəb. Qadan hesabun vələ əməl. Bu gün əməl var, hesab yoxdur. Sabah isə hesab var, əməl yoxdur. Ona görə bu həyat fürsətdir. Peyğəmbər s.ə.v-in tövsiyə etdiyi kimi, əzəmətli möcüzəsi kimi. Və kifayətdir ki, biz günləri, necə ki, Həsən Əl-Basrı deyib, ömrümüz günlərdir. Deyir ki, yəbnə Ədəm innəmə əntə əyyəm. Ey Adəm oğlu, sən ancaq günlərsən. Kulləmə mada yomu, mada bağdu. Hər gün keçdikcə birisi sən keçib gedir. Ona görə bu fürsətdən istifadə et. Peyğəmbər s.ə.v-in bu əzəmətli möcüzəsindən istifadə et. Həqiqətən düşünən üçün 5 şey tövsiyə edir Peyğəmbər s.ə.v-in. Bu 5 şey hansı ki insanın bütün ömründə olan fürsəti özündə cəm edir və ya mühüm olan fürsətləri özündə cəm edir. Allah Taala bizi bu fürsətlərdən istifadə etməyi nəsib etsin. Bizim həyatımızı axirət həyatı üçün hazırlıqlı fürsət olaraq istifadə etdiyimiz bir həyat etsin. Bizi eşidib faydalanlardan etsin. Vaxtınızı çox almıram. Allah Taala bizi haqq üzərində müvəffəq etsin, sabit etsin. Aqulu mə təsməun və əstəğfirullah li və ləkum və lisəl muslimin kulli dən fəstəğfiru innəhu və qurrahim. Allah razı olsun. Allah sağ olsun.